Aparırsan bizi dihara dünya. Hanı bu dünyada sözünde duran, üzde dostluk eden, arkadan vuran, bir elinde arak, birinde Kur'an. Aparırsan bizi dihara dünya. Ne yaman soyuktu yüzü torpağın, fərqi yox qiymətdə qarayın anağın, çəkdin köçdümüzə şəhidlik dağın, aparırsan bizi dehara dünya. Ağlına gəlməyən başına gəldi, güldün elə bildin dünya düzəldi, dedin cəhənnəmdən cənnət gözəldi, aparırsan bizi dehara dünya. Yoxdur bu dünyaya inan, etibar, her şeyin bir dahsı, hakkı, nırxı var. Gələn gedər, gedən gəlməz yeridə, aparırsan bizi dehara dünya. Yenə dünya məhvərindən laxladı, fələk xeyri atdı, şəri saxladı. Her addımın felakettir, saxtadır. Aparırsan bizi dihara dünya. Neçə şahlar yıxıb, hey öyünmüsən. Cahdan razı qalıb, cah deyinmüsən. Əyninə hilədən don geyinmüsən. Aparırsan bizi dihara dünya. Neçə sultanların, neçə xanların, alırsan ruhunun neçə canların, de nədir günahı bu insanların, aparırsan bizi dehara dünya. Şahidi olmuşsan çox xəyanətin, haqsızlık olubdu fikrin, niyyətin, itirmişsən insanlığın qiymətin, aparırsan bizi dehara dünya. Heç bir fərq qoymursan yağ ilə şora, aldadıb min fəndlə salırsan tora, çəkib sürüyürsən məzara, cora, aparırsan bizi dehara dünya. Şair, gəl hər sirri atma amandır, indi başqa dövran, başqa zamandır. Sənə qalan arzu, ümid, kümandır. Aparırsan bizi dihara, dünya. Allah olub kainatı yaradan, insan gəlib bu dünyaya haradan, seçmək olmur indi ağı qaradan, aparırsan bizi dihara, dünya. Təlxəklər hər şeyə gülür, güldürür, tülkülər, çaqqallar, aslan öldürür. Dəlilər dünyanı bölür, böldürür. Aparırsan bizi dihara, dünya. Şair, gəl söyləmə sözü aşkara, səni də dilindən çəkərlər dara, vurarlar qəlbinə sağalmaz yara, aparırsan bizi dihara, dünya. Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürər hər köpək, seçib ayırırsan hər kəsi tək-tək, aparırsan bizi dehara, dünya. Şair, insanlıqdan dəm vurma bəsdi, xəyanət ruhumu qılınc tək kəsdi, ömür yollarında qara yel əsdi, aparırsan bizi dehara dünya. İlhar, elə bildin kam alacaqsan, dünyada əbədi şah olacaqsan, hamı köç edəcək, sən qalacaqsan, aparar səni də məzara dünya. Aparar səni də məzara dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın değerli izleyicileri, aziz dostlar, beğendiğiniz şeyleri like etmeyi ve YouTube'da İlgar Ortaçık kanalına abone olmayı da unutmayın.
Güzel günler, hoş arzular, hoş istirahatler dileğiyle. Sağ salama, hoşça kalın.